Hi, for example. ورأيت الناس يدخلون في دين الله أفواجا فسبح بحمد ربك واستغفره إنه تاب وامرأة حمالة الحطب في جيدها حبل من شر غاسق إذا وقب الناس إله الناس من شر وسواس الخناس الذي يوسوس في صدور سبحان ربك رب العزة عما يصفون وسلام على المرسلين والحمد لله رب العالمين اللهم صل على محمد وعلى محمد اللهم نوّر قلوبنا وعلى أرواحنا مرهومين المكفورين المبهودين المعوذين المبهين وعلى روح الخصوصة مغلوبي عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل فالله واحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا سامي دنيا سند يشنر الله كمازي الله رحمت الاسين الله مكانا جنت الاسين biz her defa şehitlerimiz hakkında danışan zaman ilk olarak ilk önce Uca Rəbbimizin onlar haqqında buyurduğu kəlamla başlayırıq. Rəbbimiz Quran-ı Kərimdə buyurur, onlara ölü deməyin, bizlərə qadağa edir. Onlara ölü deməyin, onlar diridirlər. Başqa bir ayədə buyurur, hətta onları ölü belə zənn etməyin. Onlar diridir, Allah qatında Allahın cənnət ruzulərindən ruzulənirlər. Hətta Rasulumuz Peyğəmbər Salavatullah buyurur, Hər bir məqamdan uca bir məqam var. Şəhidlik zirvəsindən uca bir zirvə yoxdur. Onun hətta Peyğəmbər sallallahu mübarək hədislərində buyurur, Qiyamət günü hər kəs istər alim olsun, istər abid olsun, hər kəs dünyaya yenidən qayıtmaq istəyər. Deyərlər, nə üçün yenidən dünyaya qayıtmaq istəyərsən? Deyərlər ki, istəyərik, biraz da daha yaxşı işlər görək, şəhiddən başqa. Şəhid elə bir uca məqamı fəth edib ki, Allah qatında ona məxsus olan məqamı tapıb. Şəhidlər ölməzdir. Quran-ı Kərimin təbiri ilə desək, vətən uğrunda, ali məqamlar uğrunda öz canını fəda edən insanlar heç zaman ölməz. İnsanların tarixində, yaddaşında bunlar bugünkü bizim
bu günümüzün müasir qəhrəmanları, sabahımızın isə tarixidir. Bugün istər dindarlar, istər müəllimlər nümunə gətirən zaman canlı şəhidlərimizdən bugünkü gözümüzün qarşısında bu 44 günlük müharibədə öz canını, öz vətəni, dini, namusu, torpağı uğrunda fəda edən qardaşlarımızı nümunə gətirirlər. Allah bunları hamısını rəhmət eləsin, məkanlarını cənnət eləsin. Bunlar qiyamət günü buyurulur, şəhidlər bir şam kimidir. Özləri əriyərək ətrafa nur saçarlar. Onlar həm dünyada nur saçırlar, həm axirətdə şəfaətçidirlər. Allah Taala qiyamət günü onların şəfaətini bizlərə nəsib etsin. Biz həm dünyada onlar bizim başımızı uzaq etdi, həm axirətdə biz onların şəfaətinə möhtacıq. Allah Taala bir daha şəhidlərimizi rəhmət etsin. Onların valideynlərinə, yaxınlarına səbir versin. Onların valideynlərinin qarşısında hər birimiz baş əyirik. Allah cəm şəhidlərimizi rəhmət etsin. Bugün burada, bu məclisdə, bu tədbirdə Qubadlı rayon icra hakimiyyətinin birinci mavini Allah verdi müəllim iştirak edir. Ağsaqqallar şurasının sədri iştirak edir və dövlət nümayəndələri iştirak edir. Hər biri şəhidin məclisində iştirak etməklə özlərində bir qürur hissi duyurlar. Allah hər birinizdən razı olsun. Allah şəhidimizə rəhmət eləsin. Allah rəhmət eləsin. Sırası. O qazısı borcunu yerinə yetirdilər. Layiqli işlər gördüyünə görə şəhid olmuşdu. Bilirsiniz ki, hörmətli prezidentimizin tapşırığı ilə həm Azərbaycan televiziyası, həm də bütün o qrupların bir yerdə bütün işğal olmuş rayonların çəkiliş eləyib aktivləşdirmişlər. Onlar bu vaxtdan sonra Kəlbəcərə, sonra Laçın rayonuna gedəcək. Eyni zamanda ayın ikisindən, may ayının ikisindən, 28-dən Qubadlı rayonunu çəkdilər. Sonra öz kətlərinə getdilər. Şuralar ki, öz kətlərində gördü, atası ilə görürlər. O rəhmətli tayısının da bir orada qaldığı yeri ziyarət elədilər. Allahına da rəhmət eləsin. Sonra getdi Kəlbəcərdə, bilirsiniz ki, bu şəhid oldu. Allah rəhmət eləsin. Mən onun atasını da, babasını da, onun anasını da, bütün mənim hamısını tanıyıram. Onlar rayonda, kənddə ən tanınan, seçilən adamlardan biri olur. Sıraz yaşayır, ölməyir. Bu hamımızın ürəyindədir. Hamımızın övladı, qardaşımız, uşağımızdır. Böyük bir şərəfli yol keçirdik. Eyni zamanda, bilirsiniz ki, bu 44 günlük müharibədə torpaqlarımız da azad olundu. Eyni zamanda Qubadlı rayonda azad olundu. Bunlar Şiraz kimi qəhrəmanlarımızın qanı ilə, hörmətli prezidentimizin apardığı siyasətlə, bunun dəmir yumruğu nəticəsində bu torpaqlar alındı, onların qanı yerdə qalmadı. Allah qoysa, biz o Qubadlıya da qayıdacaq, Qundarıya da qayıdacaq, onun kətdə, rayonda da abidəsi qoyulacaq, abdə əvəzləşiləcək. Bunun Allah rəhmət eləsin, qəbir nurla da olsun, o hər birimizin övladımızdır. Çox gözəl insandır, mən onu tanıyırdım. Çox gözəl övladıdır, mən rayonda da, Qaradizdə də ondan görüşdüm, söhbət elədim, tez-tez telefonla danışırdım. Çox bir işdir, Allah rəhmət eləsin. Onda talihi belə yazılmışdı. Onsuz da hamımız öləcəyik, həm bu dünyada heç kim yaşamayacaq, qalmayacaq. Ancaq belə bir şəhid olmaq, belə bir tarixə qızıl hərfi ilə adını yazdırmaq böyük bir şərəfli işdir. Eyni zamanda 28 il, 30 il işğaldan azad olan torpaqların üzərində şəhid olmaq, orada qan tökmək böyük şərəfdir. Mən adı şükür deyirəm, başını dik tut. Sənin oğlum. Allah rəhmət eləsin. Bizim Ağsaqqallar Şurasının Sədr Əvəz müəllim də buradadır. Bu həmişə bizim ilə tədbirlərdə iştirak edir. Buyur Əvəz müəllim. Allah bütün şəhidlərimizə rəhmət etsin. Şəhidlər bizim gürür yerimiz, baş çalarımız. Şəhidlər bizim inanç yerimizdir, inan yerimizdir, divan yerimizdir. Şəhidlər o vaxt şəhid olmadıklar, öz valideynlərinin evlatlar, ama şəhid olmadıklar, bizim Azərbaycan xalqımız var. Onlar həmişə Azərbaycan xalqın, hər bir adamın, hər bir insanın qəlbində yaşayacaq. Bizim borcumuz onun ibarəsi ki, biz şəhid Sıracın
timsalında bütün şehitlerimizi gazetemesine tanıttılar. Çünkü Sırat Tevvon'u temsil eden bütün şehitlerimiz gençler için görmektedir, numunetidir. Onlardan torpa sevgisini öleceksinler, onlardan vatan sevgisini öleceksinler. Bütün şehitlerimize Allah rahmet eylesin. Bir daha bir kadın vasiyet ediyor ki ben ölümden sonra şehit olmuş oğlumun mezarını açarsanız orada beni defin edersin. Bir neçelden sonra kadın ölür, onun mezarını açmaya giden o kabr açan, açan da o yüreği gidiyor. Gəlirlər ki, ne üçün belə olur? Baxırlar ki, sanki o cəsəd elə indicə qoydu. Çünki qan üstündə hamısı elə indicə qoydu. Ona görə də həmişə deyirlər ki, əlbəttə, bu özü təsdiq edir ki, şəhidlər ölmür. Onlar Yüce Tanrının dərgahındadır və eyni zamanda onlara Peyğəmbər qucaq açır. Mən abişçiye başsağlığı vereceğim. Eyni zamanda bütün şehitlerimize Allah rahmet eylesin. Şehit derim ki, Allah bizim ruh yerimizi, Allah bizim baş çalığımızı. Çünkü bize baş çalacaklar. Bize topraklarımızı aldılar. Biz vatan diye diye hasret çeşirdiler. Neseleri dünyasını değişti, vatan diye diye. Ama 44 günlük müharibede elbette topraklarımız alındı. Biz bunun için şehitlerimize borçluyor. Şehitlerimiz kanıyla o torpaqları alırlar. Allah rahmet eylesin. Allah rahmet eylesin. Bu kentden, bu Qubadlıdan en büyük ocağın, Gülmiyyət ağanın, Mükərrəm ağanın oğlu buradadır. Mirəli, bu ailənin yaxın adamdır, həmin qohumdur. Ben istəyirəm ki, bir yaxın kimi, bir qohum kimi, bir qonşu kimi bir ödək sözünü desin. Buyurun. Sıras bizim en aziz bağımızdır. Sıras hakikaten gururu olanıdır. Öz gürünü de o meydanda gösterdi. Allah Teala yerin nurla doldursun. Bizim hamımızın fəxri, gürürü. Baxmağın anadan danışa bilmemiz fəxri. Allah yerin nurla doldursun. Allah atasına, anasına, bir balasına kömək olsun. Allah Teala prezidentimizə de güc versin ki, belə xalqımızı qoruya bilsin, siyasəti ilə samahatı qabağa çəksin. Allah Teala yerin nurla doldursun balamızı. Allah rəhmət eləsin. Baxdıqsan adam dəhşətə gəlir. Yalnız ki, asakalsan, əmrisi dedirlər, dayımda da, kəşfədə də əmrəyə verirsin. Siraç haqqında sutkalarla bir əmrisi kimi danışam. Getməz. Siraç evdən getmədi. Siraç evdən getdi. Siraç Fəhçabuşovlar ailəsinin fəxri deyildi, o bütün rayonumuzun, kəndimizin fəxriydi. Allah rəhmət eləsin. Allah Teala Xudabəndələrin Abuşa, Azadiyyə və bütün qohumlara içimlən olmaq üçün hamımıza səbir versin. Ağır itkidir, buna dözmək çox çətindir. Qardaş, Abuşa, Allah səbrimi versin Xudabəndələrin gəlsin. Vallahi dəhşətdir, dözmək olmur. 50-60 gündür bu aramızdan yoxdur, amma dismən olsa yanımızdadır, hər gecə, hər gün yuxuda görürük. Allah ona, yoldaşına, tüm oğlan qarabalarına can sağlığı versin. Amış elə qol qanat versin ki, onun körpəsini böyüdüb əsliyyət çatdıra bilsin. Hamımız bir səsdən amin deyək. Amin ya Allah, amin. Qadaşan da bu, burada böyük qadaşan kişi babasını döyəsin. Şahitliyim, bana günahdan kısmet olur. Ne kardeşim gitti, bir şey vuruştu, ne ölüm kağıdını verdiler, ne dediler, bileğin düşer, ne bir şey. Bu yakınlarda bir kağıt gelip ki, mezarlıktan öldü. O cümleden oğlum şahit oldu. Şimdi dördüncü de institutu bıraktı, institutu ya birinci kursunda takip etti, yazıldık. Vaktinin ağır günlerinde muharebeye yazıldı, orada geçti bu. Geldi ahırda 94'ü günde, yazdı Ağdam'ın Gülüze şehrinde sahip olur. Ondan sonra, fəxriyosu buyur, hər gün getdiyi yerdən bağlıdır. Hatta gedib, mən oğlumun bir şəkilini gəldiyiz, aparıb tapıb, fakturada, yine bir heylemiz aldı, aparıp yapıştırıp, ölçesindeki evinde, dayısın.
Allah ölüye diye fehledim demeyi olmaz ama hamd fehle değil. Kişi yolda olmuyor, bizim yolda olmuyor. Hamd-ı şahit yolunda, devlet yolunda, hak yolunda, muharebede yolunda şahit olmuş. Ona göre de Allah'ın tüm şahitlerimize rahmet edesin. Kazilerimize de tam sağlığını isteyin. Allah bizim sağ olsun ki bizim bu kırmaklarımız sağlıklı. Hamza tabi bir üç gün değil. Hamza girebilmedi, patlatarıydı. Şimdi patlatarıydı. Sağ olun. Allah'ım sana rahmet eylesin. Birinci Lisan şairin de burada doğum günüdür. Onlar da Allah rahmet eylesin. Onların da aileler gelip bura. Biz de tanışanda. Şimdi Sırat'ın kardeşi de buradadır. Bir yolu da var. Yani o da aslında bize bekliyor. Çok yakışık, hürmetli insanlardan biri değil. Yani Sırat o da... Oğlanlar. İlk nöbede Azerbaycan'ın suverenliği okulunda canından geçmiş bütün kardeşlerimize Allah'tan rahmet eylesin. Onlar inşallah elə bir zirvəyə uzalıqlar ki, həqiqətən də o zirvə heç kimə qismət olmaz. Sirat haqqında mən heç vaxt keçmiş zamanda danışmıyorum. Heç vaxt. Sirat mənim üçün həmişə yaşayacaq. Siratla mən Sirat şəhid olandan sonra fəxr eləmədim. Sirat sağkən də mən Siratla fəxr eləmədim. Sirat həm ailəm, bizim ailəmizdən əlavə həm elin, obanın, həm xalqın, həm Azərbaycan mətbuatının böyük bir itkisi oldu. Siracla eyni zamanda şəhadətə yüksələn Məhərrəm qardaşımızla. Nə deyə bilərəm, onlar həqiqətən də şərəfli bir missiyanın arxasında gedirdilər. Və çox qısa bir vaxt qalmışdı ki, bu missiya tamamlansın. Qismət belə oldu ki, onlar şəhid oldular. İlahi amin. Xalqımıza Allah. Allahdan səbir. İlahi amin. Allahu rəhmin vəl müminə vəl müminat vəl müsliminə vəl müslimat əl əhya il minhum vəl əmvat. Fatimə qəssələbə. Allahümə sələlələ Muhammedin və Ali Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillahi rəbbil aləmin. Ar-Rahmanirrahim. Məliki yavrudun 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 İhtinə sıratəl müştəqim sıratəl əzinə nəqam tələyhim qeyrül məqzub əleyhim vələ əzzalim. Bismillahirrahmanirrahim. Qudur Allah, həd Allah, səməd, ləm yəlid vələm yüləd vələm yəkud. Allah baxsaqqalı deyin, bizəmlə böyük hürmətim var. Həm bir qoğun kimi, həm bir yoldaş kimi, həm bir dost kimi. Bilirsinizdən uzun illər o zavabda işlərim. Bu ailəyə çox yaxın olmuşam. Çox gözəl, bayaqlı insanlardır. Allah Sirat oğlumuza, Sirat qardaşımıza rəhmət eləsin. Çünki ölümü ilə o, elə bir ki, mətbuat da birləşdi. Onlar 9 nəfər gözümüz vardı, mən onların hamısını tanıyıram. Bu Məhərrəmi də, o birilərinin Allah Məhərrəmə də rəhmət eləsin. Məhərrəm də çox gözəl insanıdır. Taliyyə qismət belə gətirdi oldu, ona görə də qardaş başlayıq istəyir. O yaşayır. Hələ sən geçsən, Sirazın adı gələn gələ sənə qapıcını açın. Belə bir oğul böyütmüşsən, belə vətənpərvər insan böyütmüşsən, qismət talib gələdir. Bucu da bu, elə sizdə evdə də olsa rəhmətə gələ olardır. Amma iki şəhət oldu da, iki şəhət dizə biləsinə, burada rayon işğaldan azad oldu, torpaqlar işğaldan azad oldu. 30 yıl təsirətində qazımız, biz getdik oraya, siz də getdik, öz gördünüz, kəndinə təyərdik. Bu ermənilərin vəkiliyin hamı bir yazdır. Amma hörmətli prezidentimizin gördüyü işlər, apardığı siyasət onları çıxartdı. Məhvələdə qovdu, qovan kimi qovdu getdi. Və erməni yox kimi bir şeydir. Allah prezidentimizə güc versin, ömrünüzü ödəsin. Zeyrəmə xanımla bir yerdə davadılıq quruluş işlərində görsün, biz qayda qoyub torpaqlarımızı. Buyurun. Mən oğlumla fəxrəm. Allah rəhmət eləsin. Onun nə qədər arzuları var idi. Yəni bu həyatə keçir. Allah mənə can sağlığı versin. Bunun övladına böyük bir şey kimi saxlayır. Yaşadım. Özü kimi oğul eləyim. Talihin yox. Özün kimi oğul eləyim. Fətrini görməkdir. Allah sıqazı da Məhərrəmində yerin cənnətdir. Mən oğlumdan fəxr edirəm. Allah yerin cənnətdir eləsin. Elə xətir edirəm. Azərbaycanı fəxr edirəm.
ne kadar arzuları var onun. Allah ona ömür versin onu. Yerine çek. Siz de çok sağ olun. Hamurumuzdan biraz yapmaktır. Çok arzularını öncele sağ olun. Her ülkesine Allah razı olsun geldi, iştirak eledi. Özümüz bu tedbirden kazanç elde eledi. Bir fatiha verin. Şehrimizin qazısı adından da her birimize gelip iştirak edilmek için Rəcua Məsidindən qazının adından biz geldik iştirak edildik. Her birimize baş sağlığı verir. İnşallah vaxt edilir geleceği bütün əzizlə Allah'ın izniyle. Allahümme salli ala Muhammed ve ali Muhammed. Allahümme aghfir lil mu'minina vel mu'minat vel muslimina vel muslimat el ahyai minhu vel anvat. Tabi Allahümme beynena ve beynahum bil khayrat. إنك مجيب الدعوات إنك رفيع الدرجات اللهم اغفره وحده Büyütmüşsün, bir o dünya getmişsin. Tam Azerbaycan'ın bir dünyanı var. Sedatsız olup oğlum bizim için. Çok ağır. Çok güzel. Allah bırak gelen. Namsınlar abi. Çok sağ olun. Allah rahmet eylesin. Allah rahmet eylesin. Sen benim adımla mı tanıştın? 10 gün çözülürler, gelinler planlaştırmışız. Yeni zamanda o Mehmet'e giden günü olan yerde Babış Ersan Kürası hazırlayıp böyle madir ki ben... Hamısına razıyım. Dağlar kadar bize hürmet koymuşsunuz. Hamımıza öz teşekkürümüzü bildiririz. Çok sağ olun. Atalık kaygısı göstermişsiniz. Sağ olun. Sağ olun. Gözlerim ki ben anımızı çok sevmişsiniz. Bel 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 bel. Allah da sizi çok sevsin. Sağ olun. Sağ olun. الإمام الأحياء منهم والأموات وعلى روح المرحوم المغفور المعلوم عرفنا كل بريات مرحوم زمان شاهد أرخان إلحان ومغفين أنباحهم جمع شهيد ترمزين در أولار شام وبالفاد صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم الفلاح واحد الله الصمد Şəhərimizin adəti bu şəhid anaları adından şəhidlərin acını olanda Müslümat el-əhya ilminhum vəl-ənvat Fatiha məqəs salavat Allahümmə əsələlə Muhammedin və aleyhim Aleyhim qayr-ı aleyhim və aleyhzalik Bismillahirrahmanirrahim Qulhu və Allah Ehədullahu samed ləm yəlid və ləm yüled və ləm yəkun ləhi kuvvən əhəd Allahümmə əsələlə Muhammedin və aleyhi Muhammed Allah rəhmət eləsin Dedim nədir nə? Dedim bəs atam mən getməliyəm Dedim hara gözüm nə bilim Nizamiyə doğdu harası Dedi Qarabağa gidəcəm Dedim orada müharibə düşən əsker görürsəm əsəm Dedi ki, biz oranı çəkişir dedik, dövlət səviyyəsi. Xeyr dua verdim, yaxşı dedim, get bala vurursun. Həməşə də danışırdı, elə bilirdim ki, ora sanatoriyadır. Sonra bu Qubadlı, ya, gedəndə biz Qubadlıyıq da, məni təşrif elədi, ora getdim. Ata yurduna, qəbirsanlıqlara, atam anama ziyarət eləməyə. Gördüm ki, bu çox çətin işdir, bunlar mina, saat da belə. Dedim bana, ben korkuyorum da böyle çekişlerim. Öyle dindi dedi baba, benimle korkmuyorum. Kuvattin'i kurtarıp oraya size gelin de dedim, yarın kurtardınız, gelirsiniz. Oraya dizdirdiler.
Bir akşamların biri, 31'iydi. Kusam 30'u Zencilerci Çelbezer'e geldik. Kendi bir ataşım işte, çoğulum olmadı. Söyle dedim ki, Allah için. Aynı diyordu da benimle telefonu. Yani evde mesela hamsıyla danışıyor. Telefonu yazıyor. Onun yarısı benimle danışıyor. On bir de de düştü öyle. Çok. Atiyanı'ya bağlı uşağı. Şöpheliğinden aksakal olur. Bu yerde mesela sünnet deyip. Gördüm ki ne mesela yakşı ideyalar. Çok fikirleri vardı. Allah kısmet edemedi. Allah yerin zannet edersin. Allah size sabır versin. İnisiz değilsiz bile aile zanlıydı. İnanın biz bütün şehitlerin demiyor olar ki, ben diyelim eşlerine ne gidiyorsan, valideynler övladlar hakkında öyle söz de bilirler ki. Bilirler ki, benim yanımda da zorakta bir şehidimizin arkası dedi ki, dedi, o iki oğlu vardı. Bir 28 yaşı vardı. Ben bir defa onu, bir arka hareketini görmemişim ki, onu özüme teskinliği verim ki. Evet. Bunu, mesela buna bak, göre... Ben de hazır bir izleyen, ona göre düzebilmiyorum. Siz tesevvür edin. Ona özümün təhsilini tapırım ki, axır-axırda ondan 2-3 dəfə maşını belə sürdüm, ona maşını sürməyi öyrətdim, o yadımda qalıb. Bir yol boyu onu deyə tabutun gətirəndə fikirləşirdim ki, mən bu uşağın analiz edən belə, onun hansı mənfi cəhəti, hansı mənfi cəhəti, o qədər de elə bağlı idi. İnanın bu şəhidlərin əksəriyyəti belədir, bunlar... Heç bir fikir yaşıysan bu mənfi cəhəti yoxdur ki, elə biraz özünə dəyəsən ki, onda mühafiz olur. Hazır xeyşər evində gətirir, canazan qoyan uşaqdan 40 nəfər əmmətdir. Amma inanmadım ki, məktəb direktor Zabıçov otur, məsələn, dilinə söz deyəm. Nə bağlı, övladdır. Çox həssas övladdır. Mən qardaşım şəhid olmuşdu, həmişə Sirad müharibə dövrü gəlib otururdu, evdə televizor açırdı. Şəhidlərdən çəkirdilər reportajlar. Otururdu yanında həmişə bax belə. Deyirdi, kanalı dəyişməyin, onları çəkiblər ki, hamı tanısın. Baxın, bax, otururdu, tuturdu əlimdən belə. Deyirdi, bax, mama, ağlama, amma bax, möhkəm ol. Çox həssas danışırdı, eyni vaxtda yoldaşına da, atasına da. Amma birimizə zəng edirdi, atası deyirdi, gözlə birim ananla danış, deyirdi, yox. Sənə zəng eləmişəm. Söndürdü, sonra mənimlə danışırdı, yoldaşıyla. Hamı ilə eyni vaxtda istəmirdi ki, heç kim deməsin ki, ya anasını seçir, ya yoldaşın. Şəkillər göndərirdi eyni vaxtda. Deyirlər ki, telefonundan ən son 09.04-də WhatsApp-dan kiməsə mesaj edib. Mən deyirəm ki, baxıram, görəm mənim telefonumdadır. Baxırıq, görür yoldaşına da eyni vaxtda. Ona da 09.04-də biraz elə həssas uşaqdır. Deyirdi ki, biz seçmirdi. Çox qayğı çeşidi. Həddindən artıq qayğı. Məsəl birdən hamımız da oturmuşuq, yemək satı hazırlamışıq süfrədə. Birdən qayıtı ki, bir günün içində məşhur olmaqdır. Bir günün içində məşhur olmaqdır. Elə bu adları saldırır. Biz bu adları saldırır. Şəhidimiz üçün, özümüz üçün, el üçün, xalq üçün qoyur inşallah. Allahın izniyinə qoyarsın burada bir güşədə, onun üçün məsləhət bildiriz. Bir güşədə bunu qoyarsın Allahın izniyinə. Bu da artık bizim simbolumuzdur da. Harbi harbi. Bizim şehitlerin amalı vardı Şuşa'nı fethetmek. Şuşa'da da bizde harbi bir vardı. O bu harbi bir de bir simbolik bir şeydi. Onlar biz hedeflerden sattılar. Bir bundan bu mescidimizin adını baktı gördü harbi bir şey. Biz ne işte ona mesela. Doğum başı olan bana o vazif meyan. Şehidimizin, şehitlerimizin Rahmanı Rahim. Elhamdülillahi Rabbil Alemin. Rahmanı Rahim. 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 Rahman